Fransada 600 hərbi qulluqçu koronavirusa yoluxub. Bu barədə ölkənin müdafiə naziri Florence Parli məlumat verib. Parli əlavə edib ki, Fransa Silahlı Qüvvələrinin müdafiə infrastrukturunun inşası xidmətində çalışan mülki işçilərindən biri koronavirustan dünyasını dəyişib. Bundan başqa Barxan əməliyyatında iştirak edən 4 hərbiçi virusa yoluxub. Fransa Səhiyyə İdarəsinin baş direktoru Jerome Salomon ölkədə koronavirustan ölənlərin sayının 6,5 min nəfəri keçdiyini, yoluxanların ümumi sayının isə 64 338-ə çatdığını bildirib.